Deməli, kişilər salam, hər vaxtınız xeyir olsun. Yenə də Toyota-dır. Kompresiyanı ölçməkdən ötürüm mühərrikdə. Gənc ustalara deyirəm, bir də gənc sürücülərə deyirəm. Yəqin ki, köhnə, yəni təcrübəli ustalar bunu bilirlər. Alışdırma sisteminin bütün elementlərini sökmək lazımdır. Yəni bütün elementlərini. Sözümü nəyə gətirirəm? Deməli, siz əgər alışdırma makarasını çıxardırsınızsa, qırağa qoyursunuzsa, əgər bu burdan elektrik qismi birləşik qalırsa, və siz kompresiyanı ölçməyə davam edirsinizsə, bunun içində qığılcım atır. Yəni o belə deyək də, alışdırma şamına vermir və çölə buraxır. Siz nə edəcəksiniz sonra? Gedəcəksiniz, alışdırma makarası alacaqsınız. Ona görə də bu hadisə baş verməsin deyənə, alışdırma sisteminin bütün elementlərini, yəni bütün şaşqalarını çıxardırsınız, bütün elementlərin hamısını bir-bir sökürsünüz, bütün elementlərini. Eləcə də kompresiyanı ölçəndə silindirdəki sveçaların hamısını çıxardırsınız. Yəni bir silindirdə ölçəcəksiniz belə, digərlərindəki hamısını çıxardırsınız. Yəni bundan ötürü mən müzakirələr səbəb olacaq əlavə bir açıqlama vermək istəmirəm. Amma belə deyək, reqlament bunu belə tələb edir. İnstruksiya, təlimat bunu belə tələb edir. Yolda qalmayın, çalışın, səhv eləməyin.